Rəvayət edirlər ki, Həzrəti Musa əleyhissalamın qövmündə olur bu tarixi hadisə. Günlərlə, bəlkə də aylarla yağış yağmır. Quraqlıq olur, quraqlıq bir dövr keçir. Qövmü Musaya gəlir, deyir ki, biz bu quraqlığa dözə bilmirik. Dua eləyək, namaz qılaq. Nə bilim, dua eləyirlər, namaz qılırlar. İstisqa namazı qılırlar. Yəni istisqa namazı o zaman qılınır ki, həddindən artıq quraqlıq olarsa və yağış yağmazsa, o zaman cəmaət halında bu namaz qılınar və bir nəfər imam dayanar və digərlər də ona iqtida eləyər və çoxlu dualar eləyərlər və sair və ilaxır 2 rükət. Bunu qılırlar və bundan sonra Musa əleyhissalama bir vəhiy gəlir. Yəni ilham gəlir. Sizin qövmün arasında bir nəfər günahkar şəxs var. Neçə il olar ki, yağış yağmır. Deyir, o yağış yağmamağın səbəbi həmin o günahkara görədir. Onu tapın, aravuzdan çıxardın, yağış yağsın. Neysə, Musa əleyhissalam qövmün yığır, deyir, halı hekayət belə. Allah deyir ki, sizin aranızda belə bir günah əhli var. Yəni, həmən günahkar şəxsə görə də yağış yağmır. Nə günahın sahibi olur, yadımda deyil. Bu cür bir, yəqin ki, günah əhli olur, böyük bir günah əhli olur. Cəmaət yığışıb, hamı indi Musa əleyhissalama qulaq asır. Musa əleyhissalam o əhvalatı, o vəhyi, o aldığı o əmri insanlara çatdırır. Həmən bu günahkar şəxs cəmaatın arasında öz əbasını qaldırır, bükür özünə bir ilah pərvərdigara. Yəni, bu ki, mənim sən abrımı indiyənə qədər qorumusan, indi də bu cəmaat arasında mənim abrımı qoru, abrımı aparma, tövbə edirəm. Tövbə edirəm, səndən bağışlanmaq istəyirəm. Ki, Allah həmən an tövbəsini qəbul edir və göyün üzün bulud alır, şimşək çaxır, başlayır yağış yağmağa. Musa əleyhissalama bu qəribə gəldi. İlah pərvərdigara, bu iki neçə il idi yağış yağmırdı və sən bunu əmr elədin, çıxart aravuzdan. Biz çıxartmadığımız halda sən yağış yağdırdın. Deyir, ey Musa, görün Allah nə cavab verir. Deyir, ey Musa, o iki bu yağış yağdı. Bu yağışın yağmama səbəbi də o günahkar idi, yağma səbəbi də o günahkardı. Dedi, ilahi necə yəni? Dedi, o insan iki günah eləyirdi, bir an içində tövbə elədi. Və tövbəsi səbəb oldu ki, bu yağış yağdı sizin üçün. Musa əleyhissalam dedi, ilahi nə gözəl, nə əla, Allaha həmd və sənalar olsun. İlahi bilmək olar o kimdir. İndi Musa istəyir Allahın şirinlik eləsin, Allahdan söz alsın. Daha bilmir ki, Allah a'lamul alimindir. Yəni alimlərdən də bilicidir də. Yəni sən Allaha lor dildən desək, nauzubillah, kələk gələ bilməzsən ki. Bu istəyir Allahdan bir söz alsın, şirin dillə deyir, həm səna edir və s. İlahi bilmək olar o kimdir, kim idi. Allah görün nə cavab verir. Allah deyir ki, ey Musa, əgər o günah halında ikən mən sənə onun adını demədimsə, indi istəyirsən ki, tövbə eləyəndən sonra onu mən farş eləyim. Günahkar halında ikən mən onu farş eləmədiyim halda tövbə edəndən sonra mən onu farş eləyim, mümkün deyil.